Praktiki Excel 19 dersindeyiz. Bu dərsdə öyrənəcəyimiz necə edək ki biz hər bir şirkətdən sonra bir boşluq qoyaq, sonra keçsin növbəti şirkətə. Qarşımızda buna uyğun bir cədvəl hazırlanıb və bu cədvəl heç biri həqiqi məlumatları əlbəttə ki əks etdirmir. Yadınızdadırsa praktiki Excel dərslərində keçmiş dərslərin birində bunu subtotal vasitəsilə göstərmişdik. Lakin bəzi yoldaşlarda o vasitə alınmamışdı deyə belə deyək bir metodumuz daha da təkmilləşdirdik. Və bizə lazımdır ki burada baxın daha ki, şirkət var. Şirkət adı artıq növbəti şirkətin adına keçən zaman bir boşluq qoyulsun. Növbəti şirkətə keçən zaman yenidən bir boşluq qoyulsun. Məlumat bazamız çox olarsa bunu əllə bir-bir etmək fiziki cəhətdən mümkün olmaya bilər və vaxt itkisi olar. Və bunun üçün biz nə etməliyik? Şirkət adlarının yanında, sağında bir sütun əlavə edirik və belə bir sadə funksiya veririk. Deyirəm bərabərdir. Burada yazılan məlumat əgər yuxarısına bərabərdirmi? Bərabərdirsə true ver, səhvsə false verəcək. Enter düyməsini klikləyirəm. Və yoldaşlar, axıra qədər çəkirəm bunu. True-lar və false-lardan ibarət bir məlumat bazamız oldu. Və buradan Ctrl-C, Ctrl-Alt-V vasitəsilə dondururam. Lazımdır ki, bizə funksiya kimi qalmasın, məntiqi ədədlər kimi qalmasın və yalnız value kimi qalsın. Və burada baxın, birincini silirəm, çünki şirkət adı kompaniyama aid bərabər olmalı deyil. Və baxın, fikir verirsə, şirkət adlarından sonra fərqli bir şirkət adına keçən zaman false cavabını qaytardı. Növbəti şirkət adına keçən zaman yenidən false cavabını qaytardı. Burada biz belə bir nəticəyə gəlib çıxırıq ki, harada ki false var, o deməkdir keçib burada yeni bir şirkət adına. Və nə edirik? Sütunu seçirik, gəlirik find selection-dan. Deyirik replace deyək. Burada keçək find-a. Deyirəm ki, mən burada sütunda false olan sözlərin hamısını tap. Find all deyirəm. Və nə qədər ki bizdə false var, hamısı seçilmiş oldu. Hamısını seçmiş olduq. Və dostlar, baxın, bütün false-lar seçiləndən sonra əgər mən hər bir false-un yuxarısına bir sətir əlavə etsəm, o deməkdir ki, mənim şirkət adları arasında yeni bir boş sətir əmələ gəlmiş olacaq. Bunun üçün də insert-a daxil oluram və insert sheet row düyməsindən klikləyirəm. Və dostlar, gördüyünüz kimi artıq hər bir şirkətdən sonra bir boşluq əmələ gəlmiş oldu. Daha sonra siz bu cədvəli Ctrl-Minus düyməsi ilə silirsiniz və artıq baxın, hər bir şirkət adından sonra boşluq qoyulmuş oldu. Sağ olun, gələn dərsimizdə görüşənədək.